Data Oku Mərkəzinin kompüter saatxanada 408-ci qrupa varamam. Mənim bir yerə gəl bir gəlinə kaydım oldu. Bizə Azərəsə Word, Excel, PowerPoint öttük. Bizə Word'da şu nələrin şiriflərini öz yerdiriş, Excel'də isə formulalar bilən işləşdik, öyrəndik Azərəcə. PowerPoint'da özlərimizi danışdırdık, özlərimiz haqqında videolar yasadık. Excel'də matematik funksiya, bu dərəcələrin çıxarışını, sanların en yukarısını, en pəsini çıxarışını öyrəndik. Məsələ ilə bizə ulu sanla bilən işləyən vaxtımız, en ulusunu tapacaqmışsını, şu max formulası bilən en ulusunu tapıb biləmiz. Əgər bizə en kiçisi gərək olsa, mix formulası bilən tapıb biləmiz. Bu dərsimiz axırqı dərsimiz idi. Axırqı dərsdə bizə kahot ötdük. Bitirir nesini. Mən özü kompüterini unutsa bilməsədim. Kompüterini biliş üçün başta şu kursa geldim. Yenə indi grafik dizayn bilən video montaja gələcəkdim. Bizim ustamız, Zalazım usta, yaxşı ötədi. Dərslərini yaxşı düşündürədi. Əgər bir düşünmün kasa, yenə başından düşündürə verədi. Bizə kursda işi cama oyubub oynaş, kahot oyunu. Kiyin, bizə tapşırıq bərədi, şundan həməmiz birgə gəlişib işləyimiz. Zamanvi işlər yapadım onu. İndi Word bizə üçün məktəbdən mənə ötübür yənimiz asara. Bu PowerPoint əsə ötməyənimizə səl qeyim oldu. Özlərimiz haqqımızda nərsələ yarattıq, videolar işlədik. Bu ağamda işə IT sahasını öyrənim. IT işim uzatmadım.